Xalqımızın rifahı üçün mən əlimdən gələni əsirgəməyəcəyəm. Qarşıdan prezident seçkiləri gəlir, siz bilirsiniz. Bizim təşkilat bu seçkilərdə hansı rolu oynamalıdır, fəaliyyət göstərməliyik, necə, nədir bu barədə çıxışlar olacaq. İkinci məsələ də vəlizmək, elinin və hamılıqına seçkilərə. Deyilizini müzakirə edəcəyik. Üçüncü məsələ. Bizim təşkilat qurucuların birinci mərhələsi demək olar başa çatıbdır və hesabat xarakterli çıxışlar olacaq və təşkilat qurucuların üçüncü mərhələsinə start veriləcək Respublika konferansına hazırlıq. Adətən konferanslar bir ay öncədən məlumat verilir, biz də hazırlaşacağıq. Hadi EYT alınması üçün müraciət ünvanlayacağıq. İndi başlayırıq çıxışların da imzası olmalıdır o protokolda. Yekundadır cənab prezidentə müraciət ünvanlayacaq bizim ictimai birliyi EYT alınması üçün müraciət ünvanlayacaq. İndi başlayırıq çıxışlara. Gördüyü işlərə ürəkdən bəyənməyinizdir. Azərbaycan deyəndə nənəm deyərdi, ağzında dili titrəməyən, gözündən yaş gəlməyən Azərbaycanı sevə bilməz. Azərbaycanı sevməyən ailəsini etdirə bilməz. Övladını da sevə bilməz. Mənim fikrim budur. Bizi də hər birimizi bura öz əqidəmiz gətirib. Heç kim məcburən bura toplamayıb. Bir dəfə dedim ki, fikrimi təkrar edirəm. Bizim hamımız dövlətçilərik. Bu dövləti sevənlərik. Onun ideyalarını təbliğ etməyə hər cür bizə tənənnasız hazır olanlarıq. Bizim bir deyəm, indi bir fikir gəldi beynimə, mənim mənim, mənə belə gəlir ki, təhlif edirəm, bu iştirakçılar da əgər fikirlər dəstək olarlarsa bunu edək. Bizim hər birimiz seçilmək üçün hamımızın vahid bir göz düşanımız olsun ki, biz dövlətçilərik. Onu sifariş verək, hamımızın şirkətlərlə tədbirdə hamımızı bilməsək də, bilsin ki, bizim əqidə sahibləri eyniyik. Bilmirəm, necə baxırsınız? Mən Qərbi Azərbaycandanam, Birbasar mahallındanam, ağır baxışı, səsi, adı vardır, ermənilərin bir kəlmə səsi çıxmışdır. Biz Qərbi Azərbaycanlılar erməni içində yaşamışıq. Dilimizi də qorumuşuq dil içində. Dilimizi də qorumuşuq dil içində. O kişinin şəriətinə, o kişinin şahına, onun adına, ona görə də. Avtobusda gedəndə də, tribunadan çıxış edəndə də, mağazanın istənilən bir strukturda bir Azərbaycanlı, bir erməni bir kəmə sözü deyə bilmirdi. Götürənlər, hələ uzun müddət Azərbaycana, bax, bugünkü prezidentimiz Cəhər İlhan Əliyev kimi Azərbaycana layiqincə rəhbər eləyə biləcəklər. Bu hamısı Cəhər İlhan Əliyevdən bağlıdır. Qarşıdan prezident seçkiləri gəlir. Demokratik dövlətdə yaşayırıq. Prezident seçkilərində iştirak edənlərin, digər namizədlərin də hərəkətlə və hörmətlə yanaşırıq. Bu da bizim ölkəmin dönü demokratiyanın bir barə bilmiyəm. Çox sağ olun, mənim dəyərlə çıxışınız.
Söz verdi, İlyas'ın kabrı fondunun prezidenti, çok hürmetli Hacı Alişir Amalı. Buyurunlar. Evvela karşıdan gelen Nevruz Bayramı'nı tebrik ediyorum. Nevruz'a Allah ne muradınıza versin inşallah. Sertim Məlim vətəndən dedi, münəvvəl kəntəri oxuyurdu. Vətəni sevməyən insan olmaz, olsa o şəxsdə vicdan olmaz. Abbas Səhədin vətəni. Allah rəhmət eləsin. İndi bəzi adamlar çıxış edir. Onlarda nə vicdan var, nə də ki iman var. Vətəni sevmək də imandandır da bir hədis var belə. Gələnçi bir Tövrat da bilirsiniz də, Tövrat da, İncil də, Zəbur da, Quran da, hamısı Allahın sözləri də bilirsiniz bunlar. Bəzilərə bir ki, Tövrat Yahudilər gəlir, Yahudilər də. O bizim o fəlsəfə ilə parol tekbir o bilir. Bizim keçən də bir yer, yolumuz tək bir yol var onun yolu, Eydər Əliyevin yolu və parolumuz da tək bir o İlham Əliyevdir. İnşallah. Belə bir Tövratda yazılıcı deyir ki, siz hökümdarları söyməklə özünüzü məşğul eləməyin, deyir bəzi ağız göçələr var. Deyir, siz hökümdarların qəlbi mənim əlimdədir. Siz hökümdarları söyməkdənsə özünüzü düzəldin, mənə tövbə istiğfar eləyin. O zaman mən hökümdarların qəlbini sizə doğru yönəldirəm. Necə mənim? Daha Nəbi müəllimin çox gözəl məzmunlu çıxışından sonra mən ne deyim, biz ancaq proqram xarakteri çıxışından sonra ancaq onu biz geri dəstəkləyik. Kömək eləyir, canlı borcu olmaz. Söz verdi gözəl şairimiz Ulu Öndərin haqqında Cənab Prezident, birinci vise prezident bu haqqında gözəl əsərlər, şehirlər yaradan. Şair Ədiloğlu, buyurun. Mərhəmətli Allahın adı ilə hər birinizi salamlayıram və təşkilatımıza rəhbərlərinə, hər birimizə Ulu Tanrıdan uğurlar diləyirəm. Bu günləri and olsun Allaha elə bir gözəl tarixi anı yaşayırıq və yazırıq. Gəlin belə bir məqamları uyğun, gələn əhdləriniz var olsun. İnsan sözü ərəb sözündəndir, mənşəyə ərəb sözündəndir. Bir mənası ürüs sözündəndir, bir mənası nisyan sözündəndir. Ürüs, ünsiyyət quran, nisyan isə unutkar. İnan bizlərdə bizim hər birimizin fitrətindən unutkanlıq var. Allah Allah, mən birinci dəfə gördüm ki, insan ömründən ehsan edərmiş. Hələ indiyə qədər nə qədər tarixlər oxudum, 50 ilə qədər xalqına rəhbər edən rəhbər Ulu Öndərdən başqa olmayıb. Heydər baba dahi insan, xalqı üçün ömrü ehsan. Gecə gündüz yorulmadan verdi sənə yeni bir can, dedi yaşa Azərbaycan. Naxçıvandan çağırdıq biz, haray çəkib çağırdıq biz. Onda məzlum alırdıq biz, gəlişir və oldu dərman, dedi yaşa Azərbaycan. Müharibə gedən vaxtı, çoxu qaçır, attı taxtı. Yanırı da sönmüş baxdı, etdi onu hırdın lan, dedi yaşa, Azərbaycan. Xanlıqlara verilərkən, əldən getmiş bilinərkən, aldı yanı qaynağından, dedi yaşa, Azərbaycan. Hər bir xanlı qardaş bildi. İnsanlığı yoldaş bildi, öz xalqını sindaş bildi. Verdi hər il yeni fərman, dedi yaşa, Azərbaycan. Ömrü boyu haraylı, izlərində güllər bitti, dar zülündə baba etdi, qoymadı o axmar adam, dedi yaşa, Azərbaycan. Heyran qaldıq qudrətinə, dünya boyda şöhrətinə, qara qızın sərvətinə, açaraq yol Bakı, Ceyhan, dedi yaşa, Azərbaycan. Məşəqqətli yollar kesdi,
Şu hak olur düz yol kesti. Cibir zemzem seni isti. Millet ölüp kesti burada. Dedi yaşa. Azerbaycan. Vatan sana neler etti. Neler etti, şeyler etti. Azadlığın neler etti, buydu sende güzel devran. Dedi yaşa Azerbaycan. Dünya sevdi onlarla. İfadesi derin, dolu. Vatan sana verir oldu. Torpağına oldu Rehman. Dedi yaşa Azerbaycan. Ahir cümle dayaneti, İlham adlı emaneti, Berta edin edaleti. Bizlere etti Erdoğan. Dedi yaşa Azerbaycan. Kırlar Eriye'nin adı dilerleri şaşarmadı. Meclis edin lankör yadı. Adın oğlu Sina burada. Yaşa, yaşa Azerbaycan. Sağolun Balkan ahlakın var olsun. Bu ulu ellere olan hürmetinizdi, rahatlatınızdı. O ayaklar silahın üstünde bitiremesin. Başkanımızın sesini ilerlerden gelsin. Ve her birimizin aklımız devletçiliğimize, müstakilliğimize bir hesap olsun. Aziz ve hürmetli hemdekarlarım. Azerbaycan halkı bilirsiniz ki ta kadimden çok eziyetler geçirir. Bugün çok sevinirim ki Azerbaycan halkının bizim devletimiz var. Bu devleti her bir kes, her bir şahs, her bir vatandaş korumalıdır. Devletimizi ve devletçiliğimiz uğrunda daima mübarize ve cihad aparmalıyız. Bilirsiniz ki öyle bir dönemde yaşıyoruz ki kapitalist ülkeleri özünün son merhalesi olan imperialist dönemini yaşıyor. İmperializm budur dönemidir kapitalizmi. Biz o dönemde genç bir devlet olarak çok çetinliklerimiz olabilir. İnanın ki Azerbaycan halkının keçmişi ve ben eminim ki de geleceği de biz vatandaşların kömeğiyle ve devletimizin rehberliğiyle İlham Aliyev'in rehberliğiyle Heydar Aliyev'in duasıyla Heydar Aliyev'in nezaryesiyle onun ortada siyasetiyle biz bu günleri devletimiz var. Dünyada çoklu miktarda halklar var. Onların çoklunun hiç devleti yoktur. Ben çok sevinirim ki bizim devletimiz var. Ama bizim devletimiz olanda 114 bin kvadrat kilometre olup vaktiyle Azerbaycan. Sonra 86 bin kvadrat kilometre düştü. Şimdi 54 bin kvadrat kilometredir. Bilirsiniz ki bunların hamısı hem Kudüs İmperializminin hareketi neticesinde, onların istilası neticesinde bugüne düşmüşüz biz. Hemçinin özümüzün, vatanımızın ve devletimizin biganeliğimizin neticesinde bugüne düşmüşüz. Şimdi ben çok sağ olsun diyorum Nebi Mellim'e. Şahsım kimin bana yüce kadar hürmeti varsa çok hayş edirem o hürmeti Nebi Mellim'e diyeyim. Bana yok. Ne için diyeceğim bunu? Nebi Mellim devletini, halkını, milletini seven bir adamdır. Bu günleri bilirsiniz ki seçim karşısındayız. Bizim prezidentimizi seçmek lazımdır. Hamı ayar üstü olmalıdır. Hamı ayar
hayır olmalıdır. Hamı da öz prezidentini seçmelidir. İnanın ki çok çetin bir dövrede o. Azerbaycan'ın bilirsiniz vaziyeti o gündemdir ki harici kapitalist kuldurları bizde petrol var. O petrol için daima can atırlar. Harici ülke devletlerinin hansınları bize karşı tehditlerdir. İnanın buna. İnanın buna. Ve bu devleti ki biz bunu böyle saklayırlar. Hem namanlıkla yaşayırız. Biz hoşbaxt adamız. Benim yaşım çoktur. Siz cavansınız çoxunuz. Bilirsiniz ki bu devlet öyle böyle yaranmıyor, öyle böyle kurulmuyor. Çok insanlar bu devlet uğrunda mübarizə aparır. Ben uzun uzun danışmayacağım. Bir tek kelime söyleyeyim ki ben bu yayda Türkiye'ye gitmiştim. 12 gün Türkiye'de kaldım. Belki yüzlerle adamlarla görüştüm. İnsanların bir tek fikri var. Devlet sağ olsun, vatan sağ olsun. İnan her bir insanın önüne gitmek isteği var. Han istiyor ki bu vatan uğrunda gazi olsun, bu vatan uğrunda önüne gitsin. Ama vatanın başı sağ olsun deyirler. Bu günleri ben çok sevinirim ki bizim teşkilat bu kadar doğrudan da öz yerini tutup ve öz kokunu istiyor. Çok özür istedim. Bu vatanımız uğrunda biz daima çalışmalıyız. Bizim çok şey düzenli şeylerimiz var. Ben açık diyeyim size. Ayrıca bize şey diyorum. Toy dedik. Toyda ben de gelmem ne edin? Ne deyirler? Allah başından töysün. İnsanlar başa çıkmış Allah adamın başından baş da tökerler. Yani Allah'ın önünde ki ben raci yoktu dolar kesin başından töksün. İnsanlarımız bu vatanı başa düşmelidir ki bu vatan için daima çalışmalıdır. Eğer kendimize demelidir ki biz siz çok çalışasınız. Öz sanatınızı bilersiniz. Vatanınıza kulluk edersiniz. Çoklu pul kazanasınız. Atanıza, ananıza, evlatlarınızı travan yaşatasınız. Kovumlarınıza kömür edersiniz ve devletimiz de pravanlaşsın ve onun vergisini veresen devletimiz de yaşasın. Bunu demeye vermez. Bunu demeye vermez. Bizimkiler hamısı neye çalışırlar? Hamısı çalışır ki öyle tembelliği olsun. Ben açık danışırım. Bizim şairlerimiz de bizi tembelliğe aparır çoku. Bazıları açıp söz şeylerini diyor gözlerini. İlası var ki nağıllarımız da bizi tembelli yaparır. Garibe şeydir. Bu elbettir. Görüyor musun şairimiz? Samavarı alıştırın. Maşer getir karıştırın. Ben yarımdan küsmüşem. Beni de barıştırın. Ben sen neyin derdesin abi? Ayıptır lan. Burada olan insanlara diyeceğim. Bütün Azerbaycan halkına buradan diyeceğim. Gençlerimize diyeceğim. Sanat öğrencinler, vatanı korusunlar, devletimizi korusunlar, çok çalışkan olsunlar. Bu vatan bizim mi? Burada ne kadar çocuk gitmeyecek? Bu vatanın travmalarını hem de şey istemeliyiz biz. Daima ayık olmak lazımdır. Ayık ne manadadır? Her yerde, her tür hadise başımıza getirebilirler. Harici devletlerin hamısının barmağı burada var. Siz bilmiyorsunuz bunu. Açık diyelim. Çoklar derler korkma buna, rüşvet alınan dört ağırlısı bu ülke. Açıktı bunu, size açık danışıram ben size. Çok şeyler bilmem diye bilmem varım çok. Bizim Azerbaycan'dan da bir neçe neden adamlar var. Hatta hakimlerden de var. Anlatsın Allah'ın güvenle görüşmeler dediler Amerika.
Siz çok şeyleri bilirsiniz. Bu vatan ona göre ayrı olmak lazımdır. Her yerde bu vatanı korumak benim neyime lazımdır değinmemelidir. Ben çok danışmayacağım, yorulursunuz sizi. Ben de gerekli özür isteyeceğim sizden, çok özür isteyeceğim. İş varlığına göre geçtim. Şimdi bizim seçkiler gelir. Bu seçki, bilirsiniz ki İlham Aliyev'den kuvvetli prezident gelmeyecek. Azerbaycan halkının lizzatı Heydar Aliyev ideyasındadır. O ideyanı koyup ideya var, ideyanın etrafında girişmek lazımdır. O ideyanın etrafında devletimize, devletçiliğimize layık olmalıyız da bu devleti travan yaşatmalıyız. İlham Aliyev yeri gelse tehdit edecek. Çaktırmak mümkün değil. Her birinizi İlham Aliyev'in yerine koysanız and olsun Allah'a siz bunun pis günde yaşattırasınız bu milleti. Vaziyet siz bildiğiniz gibi de düşündüğünüz gibi de değil. Ben hamınızı bir vatandaş gibi 11 Aprilde İlham Aliyev'in çizgisinde faal olmaya, kurumlarımızla, teşkilatımızla birlikte olmaya çağırıyorum sizi. Eşk olsun her birimize. Eşk olsun Azerbaycan'ımıza. Yaşasın Azerbaycan. Yaşasın devletimiz. Yaşasın devletçiliğimiz, milletimize eşk olsun. Biz ayrı ayrı regionlarda bu teşkilatı yaratmakla devletimize, devletçiliğimize tekan vereceğiz. Benim yaşım çoktur, Nebi Cavan'dır. Nebi Merlim bunu ben bilirim ki kaba yaparacaktır. Nebi Merlim'e hamınız kömek durun, arkasında durun. Bu teşkilat hakkında ne pislik gelse hamısını ben de öldüm alacağım, korkmayın. Bu da sen bizimdir. Benim karşım ve tevakkım odur ki, az da kalmalılar, kasıp da yaşamalılar. Ben 80 yaşım var, hala olmuş 80 olacak. Ancak ben iki yerde işleyeceğim. Ben 79 yaşında 1200 sayfadan ibaret kitap yayınladım. Normal kitapta 1200 sayfadan, ben böyle kitabı 850 sayfadan, 56 sayfadan ibaret dersleri yazdım. Yani çalışkan olmak lazım. Yalvarırım. Kim hansı postta işleyirse, hansı yerde işlemeyle nasıl olmayarak öz yerinden mühkem olsun ve halkına hizmet etsin. Ben bunu arzulayacağım. Ben arzuluyorum ki bir de her birimiz bu seçkilerde çok faal olur. Hamımız seçkilere gelir. Hamımız ses verir. Başka yolumuz da yoktur. Eğer başka yolumuz olsaydı ben diyerdim ki gelin başka yolla gidelim. Ve ben buradan açık diyorum, muhalefete de diyorum, onun içerisinde kaçan yakış adamlar çoktur. Belki anlanıp gelirler. Her bir insana diyorum. Bu vatan için çalışmak lazımdır. Eğer biz de var, teze devleti, eşliğimiz de var. Yani memur özbaşınalıklar da var. Hamsi bir görüşsün sıradan çıkacaklar ona. Ama vatan kalacaktır. Bu vatan için hamımızı çalışmaya davet ederim. Dikkatinize göre sağ olun. Çıkış ediyorum. İnsanların hamur kişileri mevcut oldu. Özgürden de özgürden karşıdan gelen Nobiz Dağı'nın mağrı bütün insanları burada toplanmış o insanları hamuru tebliş edeceğim. İnşallah karşıdan gelen bağlamayla beraber bizi büyük bir mesuliyettir. O cümleden de
biz əmrində keçərəm. Təşəbbüsən, bütün insanların hamı bir çoxlamaq və qulağı yerinə yetirmək qalarda olmalıdır. Mən ona görə də bütün insanların da yönləyəcəyəm ki, əlbəttə, pahalılık vacibdir. Mən də bu insanları ona görə dəvət edirəm ki, qarşıdan gələn krizdən keçimizdə hamı bir işlək kimi və bütün mənim ağrıqlar yəndə bir yerdə hamı buna dəvət edirəm. Çox sağ olun, mən prezidim. Maksimal Komitasının sədri hörmətli gazisi, publisi, şair, jurnalist İlyas müəllimə, mənim dostum İlyas müəllim, yaxın gəlin xahiş edirəm. O da çıxırıcı mənim səhvətdir. İlyas müəllim, gəlin prəyanı. Bugün bu məclisə toplaşanların, hamısının adına, bütün xalqımızı, ümumi liderimizin, ideya siyasi ilişkinin ən layiqli davamçısı, möhtərəm prezidentimiz İlham Əliyev başda olmaqla, bütün xalqımızı qarşıdan gələn Novruz bayramı münasibətilə təbrik edirik. Və Allah taladan hamıya can sağlığı, qol qorluğu, bərəkət. Arzu edir ki, bu günümüzə gələn bu Novruz ölkəmizə sülh, əminəmanlıq, aydın səma gətirsin. Amin. İnşallah Allah'ın sülhəsində təsir keçirəm. Yəni, vətən gəlsin. O, həmin o məktəbi Heydər Əliyev 5 qiymətlər ümidirdir. Heydər Əliyev məktəbinin ən layiqli davamçısı möhtərəm prezidentimiz İlham Əliyev. Necə ki, o vaxt Heydər Əliyevə mən baxırdım ki, dövlət xadimləri, bütün xarici ölkələri, dövlət rəhbərləri ilə görüşəndə hamısı eləmir ki, Heydər Əliyevə görüşə hazırlaşıb, sonra onu görüşməyə gətirdilər. Azərbaycan bir balaca ölkə olmağına baxmıyor. Mən hər bir şey o vaxt Heydər Əliyevə görəndə düşünürdüm ki, doğrudan da Şahsmar Xətayının dövründə olan 400 milyon min kvadrat kilometri ərazisi olan bir Azərbaycan olubdur. Çünki biz balaca olsaq da Azərbaycan dövləti, Şimali Azərbaycan nəzərdə tuturam, onun Heydər Əliyevin simasında, Heydər Əliyevin şəxsində bütün dünyada Azərbaycanlıların fəaliyyətinə də necə o nəzər yetirirdi. Dünya Azərbaycanlıları birinci qurultayını Azərbaycanda gəldi keçirdi və o qurultayda bütün Azərbaycanlıları sanki barmaq silkələyirdi. Səfələmizdir bütün ölkələrə, erməni lobbisi görmələr eləyir, siz də eləməlisiniz. Onlar az iş görmədi Heydər Əliyev o vaxtı. Və onun da davamçısı möhtərəm prezidentimiz İlham Əliyev də indinin özündə xarici ölkələrin, yaşda da ondan böyük olan insanlar İlham Əliyev ilə görüşəndə maşallah boyluğun öz yerində o necə onların zəhmli əzalət belə boyluğunu xüburası da təsir edib görüşəndə baxırdan adamın rəyə dağa dövür, sözün hər gün anasında. Mən çox uzunçunu eləmirəm. Sadəcə onu deyirəm ki, biz Azərbaycan dövlətçiliyi və Prezidentdən Milli Dəstək Mərkəzi olaraq biz heç kimdən çəkinmədən, qorxmadan deməliyik ki, bizim yeganə namizədimiz var. O da bunu öndə Heydər Əliyev siyasi kursunun ən layiqli davamçısı möhtərəm Prezidentimiz İlham Əliyevdir. Bizim ağrımızı da, bizim Azərbaycan xalqını da 11 apreldə Prezident seçkilərində gəlib o ürəyini hökmə səs verməyə çağırırıq. Sağ olun, var olun. Allah razı olsun. Bilmiyorum ben 1900. Ne olsun birinci yönde kaydır lazımdı. O kaydır meselesini gördü, ona da mal verdi. Moskova'da da o hemen kaydır meselesiyle alakalı dedim ona da razanın ağır vaziyette kaydır meselesini. Yani bu olmazla çıkartmışam. İkincisi, o dönemde bizim Azerbaycan'ın çokunu başka resmi kalalar tarihler gönderdiler. Ben Müslüman, adil davran var, inanmadım. Ben iki, iki davranı size. Olmaz, siz evet. Bekli değil geldi daha. Evet. Bunlar ben tamamlayamam. Biraz sağlam adımlarla dolaştırmıyor. Şahit Suvaya Patrağı'ndan devlet dediğimizde Azerbaycan mı görüyoruz? Ama biz onun inşaatı getiremedik. 1978 yılında bizim Konstitüsyon dersinde Azərbaycan dilinin devlet dilini öğrendi. Kim öde öde mantıya sıkışar, önemli bir mantığı ben şimdi biraz daha sadece dilin olmalıdır ve devlet dilini öğrendi. O zaman da çalışan geldim. Biz hamımız, İlhan Əliyev'e
Atabımızı yaşayalım, ona ses vermeliyiz. Aprel 11'də PZ seçkilərində ulu öldərimizin layiqli davamçısı İlham Əliyev ətrafında sıx birləşməyi və ürəyimizin hökmü ilə ona dəstək verməyə çağırır. Allah ona ulu öldərimizi rəhmət edəsin, onun siyasətini dəstəkləməyi hər bir Azərbaycan xalqının, hər bir kəsin borcudur. O siyasət bizi işimli gəlcəyə bağlı. Necə ki, ulu öndərimiz hakimiyyətə gələndə Azərbaycan dövləti nə gündəydi, hər sahədə bunun şeylənməsi namidə çalışıb və əzləyə gətirmişdi. Və indi hal-hazırda onun layiqli davamçısı olan Prezidentimiz İlham Əliyev cənabları intihadı sahəsində, dövlət sahəsində, hər bir sahədə Azərbaycan şeylənməsində, körpülərin salınması, gözəlləşdirilməsində və dini sahələrdə məsidlərin tikinti və bərpa işlərində, din sahələrində bizə nə qədər şərait yazılması, keçmişdə biz o ibadət əhli ibadət edə bilmədik, açıq-açıqlar ibadət edirik və Heydər məsidi tikib və hər iki məsəl, zülni şiə məsələri olmadan onların vəhdət halında birləşib ibadət qılınmasına Prezidentimizin gözəl siyasətləri, gözəl tövsiyəsidir ki, bizim bu din xadimlərində böyük bir rəğbət bahsələmişdir. Şükürlər olsun, and olsun və Allah Tala Prezidentimizi və onun xanımını canını salamat eləsin, ailəsinə xoşbəxtlik, saadət başlasın, həmçə ilkələrdə qərar eləsin. Bizim bu müəllimiz, Nəbi müəllim ki, dövlətimizi, xalqımızı, dinimizi sevən qardaşlardır bu növdə, bu təşkilatçı yaradık və inşallah biz də ondan dəstəyik. Və müəllimlər ki, çıxış edib, ziyarlar çıxış edib, Allah olan hamısını canlı salamat edir. Çox gözəl dəstəkləyirəm, çox gözəl bəyəndirir, şairimiz gözəl sözlər dedir. Və sizlərin də Allah Tala gələcək günlərdir, parlaq edəsin, biz Seyyid Peyğəmbər və Allah kimi bu təşkilata xeyir dua verirəm. Allah Tala bu təşkilatın şöhrünə versin, Prezidentimizin canlı sağ edəsin, onun xanımı, biz də Prezidentin də həmçə yüksələrdə qərar versin, ailəsində xoşmanı saadət başladı. Allah Tala dinimizə, dövlətimizə bərəkət versin. Din bayrağı, dövlət bayrağı yüksələrdə qərar versin. Allah Tala din yolunda, dövlət yolunda çalışanların canını salamat edəsin. Allah Tala hər bir kəsin ailəsində xoşmanı saadət başlasın. Allah Tala'nın andırın bizə çağında, o zamanlar ki, ali məktəblərə, elm təhsil ocaqlara, sənətlər verilir, bu işlərlə rəfa girəsin, cəmin məriz məzələ xəstələ şəfa versin, övladı ümmələrə ulaş biləsin, hepsini sizlərə reçindirsin, işqaldan toparlanırsın, azad olmasına, süt əmrəmi alır, ayrı olmasına, Allah bir kömü olsun. Qalabalı inşallah alacaq, toparımızı alacaq, o qədər qədər bir işlə sunacaq və hamımızı təbrik edəcək inşallah. Assalamu aleykum və rəhmətullahi və rəhmətullahi. Sağ olun. Burada meşey yoldaşları hamısı öz bölgelerinde, rayonlarında, məhəllələrində birinci mərhələ ilə əlaqədə müəyyən iş görüb gəlmişik. Ondan sonra burada səsləndiyi kimi artıq biz əməli fəaliyyətə keçməliyik və biz bu təşkilatımızı daha da gücləndirməliyik. O ki, qaldır bugün burada müzakirə ilə əlaqədə açılan söhbətlərə. Bu öndər haqqında əlbəttə çox söhbətlər eləmək olar. Məsələn, Tavuk'un əmrəcəsində biletini verdiyim məqalənin məlifini olmalarda. Amma bunlar hamısı bir tərəfə. Təhsət onu demək lazımdır ki, dünyanın bütün nəhəng siyasətçiləri bir mənalı şəkildə bunu öndəri qəbul etmişlər. Dünyanın ən yadda qalan liderləri, vaxtıyla hakim olmuş adamların 6 nəfərdir ki, o Londonda dünyanın məşhur Mumya Müzeyində heykəlləri vardır ki, onun biri Heydər Əliyev. Bu planetar bir şəxsiyyətdir. Pragmatikdir adam idi, qabağa görürdü. Qabaqçı dövrlərdə belə adamlara nə deyirdilər uzağa görənlərə? Peyğəmbər deyərdilər ki, elə belə deyir ki, nəysə bir əlamətdə olanda o başqalarına fərqlənirdir, deyə bilər. Onun davamçısından söhbət gedir. 11 apreldə infaz səs verməsi olacaq seçkilər, olacaq prezident seçkiləri. 2003-cü ildə hakimiyyətə gələndə bir sıra özü proqramlar qəbul etdi və bunu namizəd olaraq xalqa
bəyan etdi. Mən hər bir Azərbaycanlının prezidenti olacağım. Bu keçən 15 il müddətində həqiqətən ispat elədi ki, hər bir Azərbaycanlının prezidentidir. O dedi, mən bir dənə də olsun köçkün qəsəbələri qoymayacağım lazım. Onları şəhər tipli qəsəbələrə çevirdim, getdidir. Bugün Azərbaycanda artıq 90-a yaxın belə şəhər tipli qəsəbələr. Ona görə də onun bu seçkilərdən yüksək nəticə göstərməyi tamamilə deməli qəbul olunandı. Bizim də məqsədimiz hamımız bundan ibarət olacaq ki, səs vermək hüququ olan bütün üzvlərimizi, qovum əqrəbalarımızı seçkiyə müteşəkkür gətirək və bu layiqli namizədə də səs versinlər. Nəlum əlim də çox şükürlər başı, başqa cəhələyət edirlər. Ön qədər zəngələmli hadisiyatı, axşam zəngələmişəm bu günə burada işlək edirlər və onlar da şahid oldu ki, rəyimimizin tarixi coğrafiyasının başçının göstərişi əsasında işlədim, elmi kitab olaraq verdim oraya. Və onun tədbiri kesildi. Bu da şeylənlər, demək olar ki, Nəbi müəllim haqqında başqa bir şey demək istəyirəm. Bir vətən Asdaqqanlı Şurasının sədrindən zəngləşib danışırdı. Orada bir ifadə işlətdi ki, bilmirəm kimsə də bir adamdan prezidentə dəstə fondu tərəfindən dəstinə alıb kimsə gəlib ki, nə demişdir? Mən dedim ki, o hər kimdir, necədir, onu bilmirəm. Mən ona onu bilirəm ki, onların sədri Nəbi müəllim bütün varlığı ilə, canı ilə, qanı ilə, təmərəssüz surətdə ölkəmizin gələcək inkişaf xəttini tutub, onun dəyərli surətdə irəlilənməsi ilə bağlı ölkəmizin prezidentinə dəstək göstərən Azərbaycanın dövlətçiliyi yolunda varlığı ilə ona bağlı olan şəxsdir. Ondan sonra adamın tamamında fikri dəyişdi. Demək, hələ belə insanlar var kimlərsə. Demək, burada ulu önlərimizlə bağlı və onunla rəhli davamçı İlham Əliyev ilə, onun Mehriban Əliyev xanımla, vitse-prezidentimiz Mehriban Əliyev xanım ilə apardığı bir törükdə xarici, daxili siyasəti tamamilə hər kəs dəstəkləyir. Dəli müəllim bir məsələ toxundu, Rəşid müəllim bir məsələ toxundu ki, doğrudan da o zaman 1994-cü ildə ilk dəfə olaraq neft müqaviləsi sentyabrdə baş verəndə bu çox çətin prosesidir. Ona görə ki, Rusiya kimi nəhəng bir ölkənin, o cümlədən qoşulda İranın demək olar ki, əslində bu ərazilər bir nəzarət kimi onların diqqətində olduğu halda onun önlərimizin bu xətti bacarıb ara bilməsi, çünki oradan Rusiya bir mağarası xətti ayırdılar və eyni zamanda bu tərəfdən canlıqdan bu layihə, Pak-Panab layihəsi nəyədə keçirilməsi üçün imkan yarandı. Demək, bunun hamısı onu göstərir ki, ulu önlərimiz doğrudan da bu günləri onun ideya xətti, ideologiyası, onun dövlətçiliyi haqqında olan bütün baxışları hamısı Azərbaycanın gələcək inkişafına aparır. Və bu günlərdə çox sevinir, Azərbaycan xalqına görə sevinir ki, məhz İlham Əliyevin simasında Azərbaycan xalqı ikinci Heydər Əliyevi gördü. Və doğrudan da bu günləri İlham Əliyev daha təkmil qaydada da bir qədər deyilmək ki, bunu müasir şəraitdən asılı olaraq bu xətti davam etdirir. Ona görə də elə duman eləyəm ki, kimliyinizdən asılı olaraq hər kəs deyilmək ki, bu dəstək ətrafında birləşməli, ölkəmizin başçısını dəstəkləməliyik, onun deyilmək ki, Mehriban xanımla birlikdə apardığı daxili-xarici siyasəti bütövlüyü dəstəkləməklə, ayın 11-də Allah göstərir, bütövlüyülə bütün dövmələrimizlə birlikdə, kimin məhəllə olan hadisələrlə birlikdə demək olar ki, səs verməyə dəvət edir. Və bizə şeylərdən yürüşdürən deyirəm ki, mən bəzən bu darların arasından keçirən mənəlbirdən bəzilər deyir ki, otel məlumə var, deyir ki, bizə baxıram, görür ki, məktəbdən keçirəm, yürüşdürmək, 20 nəfər belə oturdular, söhbət edirlər. Danışanda deyirəm ki, siz təsəvvür edin ki, bu günlərin nə qədər çətin vəziyyət var. Bir zamanlar olmuşdu ki, Rusiya 18 milyon əhali ilə və 184 min kvadrat kilometr ərazi ilə görünümdürmə gündədir. Çünki təsəvvür edin ki, vaxtilə əl tərəzi bir zaman gecədə bizdən qolun çıxa verilmişsə demək istəyirəm ki, gedir, oturur, demək olar, içəri girəndə
Suriyanın valisi buna başıyla nişana verir ki meclisimiz, otur. Deyir, necə öz məqamində oturur, yoxsa sizin məqamınızda. Deyir ki, öz məqamində, gəlir oturunuz müəllim yanında. Şöbür yoldaşına bu tərdən vəzirinə deyir ki, bu tüşmək bütün normaları keçdi, çıxandan sonra bunun cəzasını verəsən. Deyəndə, Əl-Fərəmi deyir ki, mənim hökmdarım, mən də qoğaşlatmışam siz məni cəzələndirmişsən. Deyir, burada bu dili, bu yazımdan başqa bir ev yoxdur, sən ne zəmirsən? Deyir, mən 70 dil bile. Deyir, ondan gördü ki, ikinci Aristotel sensiniz, deyir, bəli, o mənəm. Ondan sonra ben hürmətlə keçirir, orada necə qədər oturdurlar. Allah, mən hamını salamlayıram. İkincisi, Noruz Bayramı münasibətində, qarşıdan gələn Noruz Bayramı münasibətində hamını təbrik edirəm. Üçüncüsü, hamını çağırıram, mən 11 apreldə prezidentimizə dəstək olaraq, prezidentimizə səs verəyim. Biz prezidentimizə səs vermirik, biz öz gələcəyimizə səs verəyim. Öz gələcəyimizə, öz ballarımızın xatirinə, əmin amanlığın xatirinə, özümüz özümüzü qoruyalım da. Təbrik edirəm. Hər birizə möhkəm, can sağlığı, uzun ömür arzulayıram. Bu birisi, bu mənim arzumdur sizə. Təşəkkür edirəm. İkincisi, 11 apreldə biz prezident seçkilərinə hazırlaşırıq. Bəli, biz hamımız bir nəfər kimi prezidentimiz Cənab İlham Əliyevə bir nəfər kimi səs verməliyik. Burada mənim tələbələrim iştirak edirlər bu tədbirdə, yəni cürovçular. Özünüz bilirsiniz ki, dünya ayınasında Azərbaycanı, bunu mən deməmişəm, bunu rəhmətli Heydər Əliyev deyib. Azərbaycanı dünya ayınasında idman kimi təmsil edən ikinci bir vasitə yoxdur. Yəni, nəzərdə çatdırmaq istəyirəm ki, dünya arenalarında demək, olimpiya oyunları keçirilir. Milyonlarla insanlar olimpiya oyunlarına gəlib baxırlar və orada iştirak edirlər. Burada da bizim idmançılarımız Azərbaycanı təmsil edirlər və bizim bayrağımız yüksək zirvələrə qalxır. Azərbaycan himni səslənir, mənfur ermənilərlə ayağa durur. Bizim himnimizin bayrağımızın qarşısında. Bu bizim üçün böyük şərəfdir, şöhrətdir. Biz minnətdarlığımızı bildirməliyik. Bəli, Milli Olimpiya Komitəsinin prezidenti, ölkə prezidenti Cənab İlham Heydəroğlu Əliyevə. Bəli, mən sizin eseri vaxtında güləşmişəm, idmanın cüdonu ilə məşğul olmuşam. Mən güləşən vaxt hamısı başqa millətin nümayəndələri idi. Yəni ki, bizim Azərbaycan xalqı bilirsiniz ki, qonaqpərvər xalqdır. Biz dilindən, irsindən, millətindən asılı olmayaraq hər bir millətə hörmətlə yanaşırıq. Yəni, mən bizim güləşən vaxt bizim neftçi cəmiyyətini təmsil edirdim. Və qardaşlarımla bir yerdə həmin zalda məşqə gedirik, məşqə gedirik. İnanırsınız ki, dövran gəldi, görürsünüz də, maşallah, sağ olsun prezidentimiz idmana bu cümlə dəyər verir. Azərbaycan hər yerində olimpiya kompleksləri açılıb. Bu nə deməkdir? Bu Azərbaycanın gələcəyidir, bizim sağlamlığımızdır. Bəli, Allah rəhmət eləsin Heydər Əliyə. Bu da Heydər Əliyev təşəbbüsü ilə yaranmış bir şeydir ki, gəlib bizə çatıb bu günləri. Rəhmətli Heydər Əliyev nə deyirdi? Deyirdi, müstəqiliyi əldə etmək nə qədər çətindirsə, onu qorub saxlamaq ondan da çətindir. Bunu mən deməmişəm, bunu Ulu Ömrər deyir. Əzizlərim, mən istəyirəm burada gənc nəsillər görmək. Mən keçən dəfə də dedim ki, çıxışımdakı, mən istəyirəm bura gənclər daha çox dəvət olunsun. Mən ona görə tələbələrini də gətirmişəm. Tələbələrimə də deyirəm, uşaqlar, elə də işlədirlər, Azərbaycanı bölgələrə, regionlara bölməyin. Bizə bütün Azərbaycan lazımdır. Yaşasın Azərbaycan! Eşq olsun bizim prezidentimizə. Biz 11 apreldə mən şəxsən özümdə iştirak edəcəm. Tələbələrimə də demişəm. Bəzi valideynlərimə də demişəm ki, bu seçkilərdə layiqincə iştirak edin. 2003-cü ildə Nəsimi Nərmanov rayonunda mən cənab prezidentin şəxsən özün müşahidəçi kimi müşahidə etmişəm. Heç bundan pis olmamışam, əksinə qürur duyuram. Qürur duyuram ona görə ki, bu günləri biz müharibə şəraitində yaşamağımıza baxmayaraq, bizdə sakitçilikdir. Bir anlığa xatırlayın, 93-cü ili çörək üçün növbələrlə dayanmağımızı, yəni bunu yaddan çıxartmaq olmazdır. Allah rəhmət eləsin Heydər Əliyevə, dedi, Azərbaycan dünyaya günləş kimi saçacaq. Mən inanıram, mən inanıram. Nəbi müəllim düz dedi, təmənnasız sevginizə görə təşəkkür edirik cəmiyyətiniz, təşkilatımız adından.
və qarşıdan gələn Novruz bayramımızı, Bahay bayramımızı təbrik edirəm. 11 apreldə hamılıqla, balacadan tutmuş böyüyə qədər orada seçkilərdə fəal iştirak etməyinizi xahiş edirəm. Xahiş edirəm. Yəni, ona görə... Çox sağ olun, diqqətinizə görə. Çox sağ olun. Xalqımıza xidmət edirik. Keçən seçkilərdə də hörmətli prezidentimizin təbliğat təşviqat kampaniyasında iştirak eləmişəm. Üzü qıyam Bərda Ağdan Zakatala Balakana qədər bütün rayonlarda konsertlərdə çıxış eləmişəm. Onun təbliğat təşviqat işində mən iştirak eləmişəm. Yenə də məni dəvət ediblər. Bayrı girmişindən düz aflərin birinə qədər yenə də Ağdan, Bərdə, Buzorma, Zakatala, Balakən və bütün Azərbaycanı deməli ki, gəncəyə qədər rayonlarda hörmətli prezidentimizin təbliğat təşkilat işində onu dəstəkləməyə gedəcəm. Və mən onu həmişə dəstəkləməyə hazıram. Çox sevinirəm ki, doğru da bizim belə bir gözəl prezidentimiz var. Ondan başqa kim olabilir bizim prezidentimiz? Hamıza da səs deyirəm ki, ona səs verək. Allah rızanı sağ eləsin, övrünüzü eləsin. Sağ olun. Böyük əmək olanlar, mən çox təşəkkür edirəm. Rəşid müəllimə, idarə heyətinə, hər bir kəsə, ki hər bir kəsin böyük əməyi var, zəhmət çəkib. Mən Suraxanın təşkilatı tərəfindən danışıram. Təşkilatda Milli Kultura üzrə, Dini İşlər üzrə sədr olaraq. Bir onu bilirəm ki, heç bir partiyanın üzvü olmamışam, amma bugün mən bugünə qədər də Allah rəhmət eləsin ulu önlərimizə, onu sevib, onu həmişə özümə fəxr bilmişəm, uca tutmuşam və onun övladını da hər zaman uzatdım, onun arxasına gedirəm. Şərq partiyaya üzv olmaq deyil. Vətənini, millətini, xalqını sevən hər bir kəs öz prezidentini sevməlidir. Və Allah'a əfəl. Və ayın 11-də aprel ayının bir nəfər kimin özü aləm, uşağım, qohumlarımla, yaxınlarımla və siz əziz qardaşlarımla və cəmi sevdiyim bütün Azərbaycanda yaşayan Azərbaycanlı olmayan hətta qardaşlarımızla bahəm bircə inşallah prezidentimizə səs verəcəyik. Allah hamıza şükür olsun. Mənim vazir işim olduğu üçün dərəsəm, üzrə səbələyin olun. Gəlirəm, dostu olun, buyurun, buyurun. Hörmətli iclas iştirakçıları, hamınızı salamlayıram. Çıxışımın milli lider Heydər Əliyevin salamı ilə başlamaq istəyirəm. Azərbaycan dövlətinin müstəqilliyi əbədidir, sarsılmazdır, dönməzdir. Bəli, Azərbaycan dövlətinin yaradıcısı, qurucusu, hüquqlu siyasi xadim İmam milli lider Heydər Əliyevin xatirəsi dünya Azərbaycanlılarının qəlbində daim yaşayacaq. Ümummilli lider Heydər Əliyevin müdrik siyasəti nəticəsində hüquqi demokratik dövlət quruculuğu, milli ordunun formalaşdırılması, beynəlxalq aləmdə Azərbaycanın nüfuzunun yüksəldilməsi sayəsində böyük işlər görülmüşdür. Ulu öndər Heydər Əliyev dünyanın bir çox aparıcı dövlətlərinin rəhbərləri, nüfuzlu beynəlxalq təşkilatlar və işgüzar dairələrlə yüksək səviyyəli rəsmi görüşlər keçirmiş. Azərbaycan həqiqətlərini, dövlətimizin mövqeyini dünyaya çatdırmışdır. Siyasi iqtisadi əlaqələrimiz daha da genişlənmiş, mühüm müqavilə və sazişlər imzalanmışdır. Azərbaycanın daha qüdrətli, daha zəngin dövlətə çevrilməsi üçün ulu öndərimizin siyasəti Prezidentimiz İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Bu çətin və şərəfli içində Prezidentimiz Cənab İlham Əliyevə və birinci vitse prezidentimiz Mehriban xanım Əliyevaya uğurlar arzulayırıq. 11 aprel 2018-ci ildə keçirilən seçkilərdə.
Şahsen ben istiyorum ki Raşit Mahmud'un bizim bu taşlarına sadır seçecek, kulağı asılsak yeterken. Ben de Raşit Mahmud'un burada hemsadır institutu var. Bak, hemsadırlardan biri İlhan Mahmud'dur. Bak İlhan Mahmud'dur. Hemsadırlardan biri Vahim Mahmud'dur. Hemsadırlar Agaslan Mahmud'dur. Hemsadır çoktur. Bak hemsadırlardan Oğuz Mahmud'dur. Kulağı asın da. Bak ben gelin kulağı asın. Bak kulağı asın. Onsuz da işi ben yaparacağım. Çünkü ben her gün gelirim işe, Raşit Mahmud ders deyir. İşi ben yaparacağım. Burada hiçbir problem yoktur. Raşit Mahmud'un hemşe bana itibar edeyim, bana inanır. Ben de Raşit Mahmud'a inanmışam. Yani bu belədir, aksiyomadır. Ben dersi veririm. Raşit Mahmud'un bizim bu ictimai birliğe sədir seçecek. Ben de Raşit Mahmud'un burada hemşadır kimi kömür edeceğim. Bu təklifi ben bu təklifdən başqa sizin bir namizədinizdən mənə Qafarov seçəcək, Nəbi Məlimi seçəcək. Raşit Məlimi isə məsləhətçi olsun. Bəli, bəli, birinci mən gələn kimi dedim ki mənə kim hörmət edirsə, bircə damcı Nəbi müəllimə hörmət edir. Nəbi müəllim işgüzar bir adamdır. Mən həməşə orada ola bilmirəm. Mən iki yerdə işləyirəm. Çətindir, çatdıra bilmirəm. Amma Nəbi müəllim daim oradadır. Nəbi öldə çox dünya görüşdə adamdır. Biraz məni kimi çılgındır, əsəbidir. Amma onunla bərabər də işgüzar çox gözəl bir insandır. Dövlətini, millətini, xalqını, edərəlir siyasətini, iləmərir siyasətini. Onun, deməli, Əliyevə Mehriban xanımın siyasətini dəstəkləyən bir insandır. Və ona mən inanıram və mən təklif edirəm ki, Nəbi Qafarov sədr olsun. Rəşid müəllim görürsünüz necə gözəl əsl ağsaqqalı ziyalısı. Mən Rəşid müəllimdən fəxr edirəm. Sizin hər birinizin adından da Rəşid müəllimə təşkilatından xüsusi təşəkkürümüzü bildirirəm. O bilir ki, mən səmim onu çox sevirəm, o da mənə çox sevir. İndi mən təklif edirəm bizim 25 nəfərdən ibarət idarə heyətini seçək. O adamları seçək ki, çox xahiş edirəm dostlar, sizə mənim canım qurban. İşləyən adamlar olsunlar. Bak orada sizin hər biriniz idarə heyət üzvü olmağa mən inanıram, layiqsiz. Siz elə bir adi insanlar deyilsiniz. Amma bak mən, qulaq asın mənə. Deməli, Rəşid müəllimin bir nüfuzuna görə, ki bu tədbirlərdə görülsün. O gəlir görünürdü, bizim bu təşkilat giz toplayırdı. Rəşid müəllim tədbirlərə gəlməyəndə, heç kim də gəlmirdi. Bak, nüfuz budur. Hakimiyyətin növlərindən birində bilirsiniz, nüfuz hakimiyyətidir. İndi ona görə də Rəşid müəllim, çox sağ olun sizə minnətdarıq ki, bizim bu təşkilat bütün respublikada bu səviyyədə bunun güclənməsinin elə əsr səbəbkarlarından biri... Nə yaxşı köylünün öz olmasıdır. Azərbaycan xalqının heyətləri yeşilini öndəri İlham Əliyevin prezidenti olur. Bu yaxınlıq, bu tanışlıq, bu dostluq ümumiyyətən başlanır. Sormayan bir sevgidir əbədi bir ərmağa. Bu sevgidən ay olur, qulqular parlaq yanır. Bu sevgidən güc alın damağında xanqan. Kiminin məşərdir xəyalında əməli, kimi baxır sabaha, gözləri olur İnsanlar görürəm mən, sizin kimi biri çəkərkən mən. Sinəsi ay paslanlı, qoş yorulma bəli. Minləri düşdə də, el köydən bu yatan. Eylər eylər olmaz, əllər əllər olmaz. Eylərin bir-birinə uca uzdan aydan yollar yollara çıxır, illər illər tanır. Haydanama birində insanlar tanışırsa, orad mənə əzizdir, mənə vətən görür. Qəlbimin göy səması ilə genişdir, geniş. Bir başında ağ dəniz, arı dəniz tanır. Bir başında alt ay, al buluddan boylanır. Əlindədir cilvur, hızır ilə satın. Bu ax bunlarda
olan insandır, mənim dostumənizi. Dil ayağını sözlərim öpürəm. Sinəmdə səfanı, sayı, gölü, dənizi, mənada torpağımı, əziz qardaşlarımı, güzəl qardaşlarımı sözlərim öpürəm. Sağ olun, yatara, ne düşünürlər? Vətən fədalıları, xoş gördük sizləri. Qarşıdan gələn varlıqlarınızı da təbrik edirəm. İnşallah vətənimiz istədiyi kimi, ürək istəyən kimi inkişaf edər, səhləyir. Mən də hər bir kəs kimi, hər bir vətən bulaqımı, o ailəm öz ailəmlə, yaxınlarımızla, doğmalarımızla birgə və məhəlləmizlə, tanıdıqlarımızla birgə Allah qoysa seçkilər iştirak edəcək və öz prezidentimizi dəstəkləyəcəyik. Mən həyəcanlanıram, niyə? Ona görə həyəcanlanıram ki, çox sevinirəm ki, bizim vətənimizin belə övladları var. Sizin bu işinizi görəndə mən fəxr istəyirlər. Valla həyəcan keçirirəm. Tək ki, bu böyük bir ölkəmiz yoxdur. Xaricdə yaşayan Azərbaycanlılar da, hamısı bizlə bilgiyoruz. İnşallah istədiyiniz kimi qüdrətli bir dövlətimiz yaransın. Seçkilərdə uğurlar arzulayıram və inşallah seçiləcək. Qarım hazır, zəhmət olmaq. Əziz həmsədirlər və hörmətli konferans iştirakçıları, mən bütün Azərbaycanı, ayın 11 aprildə prezidentimizə səs verməyə çağırıram. Hamza, bu Sürəkçüm, Salyan rayon təşkilatımızın sədri Zahirə xanım. Qısa iki dəqiqə çox yoxlayıcı. Burada bütün bizlər Azərbaycanlı oğulları ilə, kızları ilə, mən oğulları ilə bircə bizim gözəl Qarabağımıza biz də eşitirsiniz mi? Təşkilatımız adından Əzlər Əmalım, buyurun yanım buna zəmət olmasın. Orada danışırsınız. Hər məcam gözəl dediniz, bunlar hamısı məktəbdir, dərsdirizə. Nəvi nəvinin böyük fəaliyyəti var. Mən gəldim, avqust ayında gördüm. Avqustun 21-də Müşavirədə mənim də çıxışım olur və orada da tanıdım, vəziyyət nədir. Gedəndən heç bir bayağılı yoxdur, yalanı yoxdur, hörmətli ağsaqqal. Rəşid Məlum, elə sizə istinadan deyirəm. Buradan avqustun 21-dən gedəndən sonra mən 30 nəfər təşkilatın üzvü yaratmışam. 30 nəfər. Bu 30 nəfərin müqabilində 126 kəndlə görüşüm olur. Ondan əlavə 20 kənddən bu sədir mən də təşkilatı yaratmışam. Hazırda and içərəm sizə. Sabah maşına qoy, yaşı yamara, hansı kəndədəyiz? 10 kəndi nümunəni götürün. 3600 nəfər tam hazırdır. Bax, İmam Əliyevə səs vermək üçün Cəlləbat deyəlim ki, 95-96 faiz hazırdır. Bunun monofona da sizə can sağlığı, uzun ömür. Allah'tan ağzım neye yedirem? Bak karşına gelen 20 Mart'ta sürfeler... Halini, ben gelmiştim burada yalnız okumağa. Birinci, Nebbi benim çok değerim adamdır. O MTN'de işleyirler, PTT'de işleyirler. Onlar da bizi kimi insandı. Bak onların da ailesi var. Söhbet ondan gitmiyor. O kadar değerim adamdır ki. Beni davet edin, sen anca o Azerbaycan mahnısı okuyorsan, seni davet edin, bizde üzülür. Benim çok zor, baş ayrım karşınızda. Sonra mənə dedi ki, sənin Bakı komitəsinə təqdim eləmişəm, yığdı cəmaatı belə indi iştirak edənləri. Hamısına yetkililiklə səs verdi ki, Bakı komitəsinə sizi səs. Mənə hələ o qədər tanımırlar. Mən iki aydır yanınızda olanda harası getmişdim. Gələndə qayıdanda mənə dedi ki, Bakı komitəsinə rəhbər. Necə sən deyirsən mi, Heydarçıyam? Deyirəm, bu avuçda siz elə yerdən durdunuz ki, mən onu da sizə söz deyə bilmərəm.
Oh, yaxşı. Üç günlə keçir, ya bir həftə keçirdir. Sizə özümə həmsədir təhlükə verirəm. Atlas elə bilərsiniz, dedim yoxdur, kəlmi qaldırım, yox. Bilirəm ki, indi deyəcəksiniz ki, Heydərin adını çəkəcək. Heydər Əliyin nuru, o qədər nurlu insanın, o qədər qabiliyyətə, hər bir sahəyə söz tapan, deyən, dərinliklə bilən insan idi. İndi qayıdıram, bir dəqiqə də əlavə istəyirəm, sizin şovunuza. Sizin şovunuza. Olan keçəndən sonra axırın nefdini, nefdinin axırını, heç uzatmayacaq. Sizə dedim ki, həyat simboliyası Heydər Əliyin səhəsi kursudur, onu demişəm, nə mən yoxdur. Bəli, yox idi. Amma doğrudan da həyat simfoniyasıdır. O da elədir Allahın yetirməsidir ki, Nəbi Məlim. Nəbi Məlim kimi çox tərifləsək deyil, küsur məndən həmişə, sən düz demirsən, deyirəm, yox, mən düz deyirəm. 813 dənə qəhətə var Azərbaycanda, 146 milyon pul bıraxılıb. Hələ də öz varımdan yoxundan çıxan Nəbi Məlimdir. Bizim içimizdə nə qədər varsa kim desə ki, 500 manat vermişəm, yalan sözdür ki, dəstək verirsə, qələm alın, rüçka alın, harasa gedin, nəsəl, yox deyirəm. Burada yığılanlar hamısı təmənasızdır, amma başqa olmalı Nəbi Məlimdən. Bu heç nədir? Bu heç nədir? Deyilərim hələ heç nədir? Bu söhbətləri mən işitirəm, mənim tüklərim biz olur. O nizamnaməni hər gün hamısına eşitdirir. Mən nizamnamələrin neçəsini oxumuşam, başqa dəstək verəndir. Tuvalıqları cürbəcürdür bu qeydətləri, qeyri etmək. Amma bu mənə həmişə deyir, nizamnam ağırlarından gecə dəyişir 25 saat, yatmır onun dəsi təzəliyir. Deyirəm, nəmin mənim, mənə verdi səhətdə, mən haradan alıb siz yazdırlar, bir darıqmaz sabah çapırlar verərlər. Gecə gündüz Markistan'da böyük, Leyniran'da böyük iş görür. Akademik iş görür. Deyəndə akademiksiniz, deyir, yox, mən deyiləm akademik. Sizsiz. Deyirəm, yox, siz akademiksiniz, gördüyüz işin akademiksiniz. Bütün dövələyə axtarsız belə şey yoxdur. Amma mən niyə görə bunu deyirəm? Biz niyə görə? Bir ayaq üstə dayanmışdınız, əl çalırdınız. Niyə görə? Siz o qədər görürsünüz ki, parlaq işıq gəlir, Azərbaycan dünyaya işıq günəş kimi parlayacaqdır sözünün. Davamışı sayıram, Nəbi Məlimi. Mən sayıram, siz indi mənə elə gəlir, ayıq sözlərəm, siz də sayırsınız. Amma burada bir şey də var, axırıncı şey nədir? Mən istəyərdim ki, Nəbi Məlim istəyinə çatsın, xalqımızı birləşdirən Nəbi Məlimin nizamnaməsi olacaq. Onu bilin, mən hiss edirəm onu. Niyə görə ki, o nizamnamədə toxunmayan bir sahə yoxdur. Kim istəyir, oxuyubsa onu bilər, başa düşər, amma Nəbi Məlim dərya bir Allah verib onu bizə ki, ey Ulu Öndər Heydər Əlinin yolunu, siyasətini davamışısıdır. Və mən istəyərdim ki, gələcəkdə də bu Nəbi Məlimin arxasında biz bəlk, necə deyərlər, dayaq olaq və onun istədiyi istiqamətdə biz hamımız hərəkət edirik və xalqımızı birləşdirək. Azərbaycan, Məhəmməd Peyğəmbər də bizim xalqımızın Peyğəmbərdir. Həmişə mənə çox düz deyir, bu sözlər səmimidir. Ulu öndərimiz həqiqətən ilahinin xalqımıza göndərdiyi bir xilaskar idi. O xilaskarın da yolunu bu gün cənab prezident və Mehriban xanım uğurla davam edətdir, bu qədər. Mənim bir dənə də təşkil mənim deyil, bunu da ora protokola salıb xayiş edirəm. O Kirovun heykəlinin yeri boşdur da, Asaqqal Elxan müəllim həmişə bunu deyir, biz dəfələrlə, bunu da səs soğuluğundan biz cənab prezidentə müraciət yazacaq, indi onu burada yox, ofisdə yazacaq. O kişinin təşrifidir ki, orada, deməli, tutaq ki, 70 metr onun postam idi, 30 metr hündürlərində, ya 50 metr, bu 50 metr, 100 metr hündürlər ki, Bakıdan baxanda o görünsün, Bakıda, Ulu Öndərin böyük heykəli, möhtəşəm. Naxçıvanda da. Nəyə görə ki, samalıqdan düşən saatlərə görsünlər, bizim dahi insanlar. Bir təşrifdən mənim var, bir təşrifdən mənim var. Biz, Rəşd müəllim bilir bu təşrif, sonra biz həm də bir məqsəd qoymuşuq ki, bu il İldırım sürəti ilə dünyada yaşayan Azərbaycanlılar, dövlətçilik ətrafında İldırım kimi birləşəcəklər, bu il biz Qarabağı mütləq Zəngəzuru biz alacaq. Bu belə. Alacaq, inşallah. Bunu biz, siz də kömək eləməlisiniz, bu təşkilatı gücləndirək. Gücləndirək, mənim də bir özümün arzum var ki, Azərbaycanın kəndlərində nizamnamı deyilmişim, kəndin təsərrüfat həyatının mədəni həyatından ayrılması. O elmi kommunizmi də o vaxt mən 5 almışam, orada belə bir fikir var idi. Yəni, kəndlərin içərisində təsərrüfat olmaz da, yəni kəndin ortasında
gülçək, malqara, heyvanı çoğulur, məhv edir. İnşallah sənə prezidentin rəhbərliyi ilə Azərbaycanın kəndləri, qəsəbələri olacaq. Kəndlərin hamısının içərisində gülçək işləcək. Ulu önlərimizin, ulu önlərimizin, Azərbaycanın bütün kəndlərində Heydər Əliyev mərkəzləri olacaq. Biz bunun üçün də mübarizə. Olar ulu önlərin bütün kəndlərdə də abidə ucaldırmalıdır. Bu mütləq olmalıdır ki, gəlsinlər bütün kəndlərdə, nəinki rayon mərkəzində, bütün kəndlərdə insanlar bilməlidir o. Hamı bilməlidir ki, dahi Heydər Əliyev kimdir? Bu gözəl həyatı xalqımıza bu müstəqil bilir, o da şey. Bu məsələni də biz dedik, Allah ulu önlərimizə rəhmət eləsin, bu prezidentimizə, birinci bir seçim prezidentimizə. Hər birimizə can sağlığı arzulayır. Mən istəyirəm ki, hər kəs Heydər Əliyev cənabları İlham Əliyevə səs versin və ondan başqa bizim tanıdığımız ikinci prezident olmasın. Təşəkkür edirəm. Çox sağ olun, dəyərlə üçünlərə görə. Boğuz Məlum, buyurun, Boğuz Məlum. Heydər Əliyevin vətənində yaşayırlar. Azərbaycan Heydər Əliyevin halı ilə bağlıdır bu 25 ildə. Əgər olmasaydı, hamı bilir ki, artıq parçalanmaq edirdi. Mən bir dənə onu deyə bilərəm. Xoşbaxt bir xalqıq millət ki, bu gün o vaxt Sovetlər ölkəsi deyilən respublikaların içində bu gün Azərbaycan xoşbaxtdır ki, biz bu ölkədə yaşayırıq. Terör yox, təxribat yox. Bunların hamısını yaradan nədir? Heydər Əliyev siyasəti. Onu uğurla davam etdirən İlham Əliyev ruhlarıdır. Beş olsun Azərbaycan xalqına. Hamı bir nəfər kimi İlhamla birəyi. Mən də tədbir iştirakçılarını salamlayıram. Qarşıda canan seçki. Aferin onlara. Xalq televiziyası olaraq bütün xalqımızla bir yerdə dəvət edirəm seçkilərə. Nəbi müəllim, sizin bu təşkilatınıza, yəni belə deyim, onu deyim. Biz xalq televiziyası olaraq xalqımızla həmişə bir yerdə səs verməliyik. Sevinsin her bir ana. Sözü var, hürmeti var ülkelerin arasında. Böyle güzel, böyle zengin var dünyanın arasında. Vatanının ne gurur güçlü özü değil ilhamı var. Hoş günlere giden sevinsin her bir ana. İnşallah sənə prezidentin rəhbərliyi ilə Azərbaycanın kəndləri, qəsəbələri olacaq. Kəndlərin
hamısının içərisindəki şəhərlərdən ulu öndərimizin, ulu öndərimizin, Azərbaycanın bütün kəndlərində Heydər Əliyev mərkəzləri olacaq.